Böyük qayıdış uğurla davam edir. Uzun illərdir atababa yurdu həsrəti ilə yaşayan daha 39 ailə Füzuliyə qayıtdı. Bununla da Füzuli şəhərində 744 ailənin daimi məskunlaşması təmin edildi. Respublikanın müxtəlif ərazilərində yataxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış növbəti ailələr Füzuli şəhərinə yola salınıb. 39 ailədən ibarət daha 150 nəfər bundan sonra öz ata-baba torpağında daimi məskunlaşacaq. Füzuli alının gününə mənə bütün əşyalarım yığılıdı, inanın. Çox gözəl bir hissdir. 40 günlük uşağımızın hədiyyəsi bizim evimizdir. Vətənə qayıtmağımızdır. Yataxana şəraitində, həyətində yaşayırdıq Nəsimi rayonunda. İndi şükür evimizə gedirik. Allah Taala qazilərimizə şəfa versin. Şəhidlərimizə rəhmət eləsin. 88 yaşında gedirəm evimə. Havası, suyu üçün darıxmışam. Çıxanda ay bala, dədəmi dalmalı sürüyə-sürüyə çıxartmışam. Nə gündə çıxmışıq. Rayondan çıxanda mənim 44 yaşım vardı. İndi 75 yaşım var. Mənim üçün bu günləri ən əziz və xoş bir gündür. Prezidentimizin canı sağ olsun ki, nəvəmlə, nəticəmlə qayıdıram rayona. Geri dönən sakinlər Füzuli şəhərində vaxtı ilə yaşadıqları işğala son qoyduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. 45 yaşında çıxmışdım, 75 yaşım var. İndi nəvəli nəticəli qayıdırıq. Arzularım çox uydu. Balalarımın toyunu orada eləyəydim. Qismət belə oldu. Şükür bugünkü günə. Allah prezidentimizin dəyməsin. 3000 şəhidlərimizin hesabına bu Azərbaycan torpağı azad oldu. Səhər saatlarında yola düşən sakinlər üçün artıq torpaq həsrəti sona yetib. Onlara evlərin açarları təqdim edilib. Bununla da Füzuli şəhərində 744 ailənin, yəni 2839 nəfərin daimi məskunlaşması təmin edilib. Aytaç Babayeva, Elvin Muradov, ATV Xəbər.